əzizim, bu da mənim evim, Gürcistanda sürprizdə. Xoş gəlmişsən. Çox sağ olun. Sənin kimi gözəl, ürək açıq, səmimi insanlar mənim həyatımda çox olsa da bu evinə... Bu mənim ürəyimdir. Bax, Georgidən hədiyə, həmişə belə... Romantik hədiyələr olur Georgidən. Ay, necə gözəldir. Bu, deyir ki, manana, sənin üçün ağac... Ürək, ağac ürək. Ağac var. Apa, bax, bu ulduz ən əsas, ən əsas rol oynayır mənim həyatımda. Həyatınızda. Bu, artıq əlbəttə mənim qardaşımın, mənim atamın, mən belə təsəvvür edirəm. Bu, mənim... Афахала. Афахала. Ай, сына, сколько тебе лет? Не, один. Один, красавица она у нас, красавица. Папа с ногшей, Георгия. Мене беля, дыма, меджа, мене, ама. Георгия, Георгия, Фера. Аллах сахла. Бүгінкі күнімізді. Кәхрама. Кәхрама. Давид, ама. Ты сам в Азербайджане родилась, грузинка, родом с Азербайджана. Мама родилась в Грузии, но... Душа и сердце в Азербайджане. Смотри, как хорошо. Давид тут? Давид Бурда. Бурда тут. Август айда, мен Денис Тейстах это видим. Олымда. Олымда. Азербайджанный кыз мысты. Да. А, бізім кызсам. Ты наша девочка. Вторая мананы уже. Слышишь мамина песня? Да. Да? Какой песню любишь? Самую любимую песню мамина. Спот. Бим гарота. Her akşam, her gece sen maya uçan müzik. Seslenir her yerde yana party müzik. Seninle her günüm olur yeni. Ayacan, ayacan, canım Azerbaycan. Ayacan, ayacan, canım Azerbaycan. Ayacan, ayacan, canım Azerbaycan. Jingle bell, jingle bell, jingle all the way. Георгий, Альбатубин. Георгий, значит, Манана ханым поет, дети играют, а вы танцуете, наверное? А, нет, что знаете, да? Нет, смотря какой танец, он аджарский танцует. Ой, как хорошо. Го-го-го-го, пациент, война найда, жена война найда, Петерика богатая, война найда, жена война найда, Аритиро, сахара, война найда, жена война найда, Михавидо, дида, газазе, война найда, жена война найда. Necə oldu? Birdən-birə fikirləşdiniz ki, mən gedirəm Azərbaycana, mən Azərbaycanda fəaliyyət göstərəcəm. Yuxuma gəl, yuxuma, sənsiz gecəm bir gecə. Sıdanka xanım idi və deyir ki, gəl mən sənə deyim, sənə halına baxın, qismətini söyləyəm sənə. On
17 yaşında, 17 olmalıydı hələ. O mənə deyir belə sözlər ki, inşallah sənin yoldaşının adı, o deyir ki, uzun yol, yaşayarsın, nəsə, deyir orada gözəl şeylər. Və sonra dedi ki, sənin yoldaşı Gürcə olacaq, adının ilk hərfi Q olacaq. Sonra deyir ki, uşaqları görürəm, iki uşaq olacaq və düşündü ki, üçü desin, amma iki görürəm. Və dedi ki, siz sənətlə məşğulsiz, deyir ki, siz müğənnisiz. Mənə belə, mən bilmirəm, bəlkə Caz Akademiya yanındaydı, hər gün məni ora görürdü, bilmirəm. Siz çox popülər olacaqsınız, amma Gürcüstanda yox, başqa ölkədə. Bu sözlər dedi... Yenə tənhayız, gözü yaşlı buludar yıllarını. Yenə keçib zaman. Yenə imtihan. İmtihan başladı burada və o zamana düşüb qastrol. Harada? Azərbaycana. Və Azərbaycan haqqında mən açıq deyim, çoxu bilmirdim. Azərbaycan mənim üçün ancaq... Xəritədə oldu və təsəvvür edin ki, mənə təklif gəldi bizə ki, orada Miss and Mr. Azərbaycan of Azərbaycan əyləncə mərkəzdə böyük bir müsabiqə olmalı idi və orada qonaq müğənni kimi məni dəvət eləmək istəyirdilər. Hər şey bir sözlə alınıb. Biz getdik qonaq müğənni kimi və biz gəldik Bakıya. Mənim üçün yenə deyirəm ki, heç kim bilmirdi mən qalacaqdım orada ya yox. İlk gəlişim 1997-ci ilin sonun idi. Demək olar ki, 17 yaş burada yaşadı. 22 il orada, baxmayaraq ki, bəlkə dil baxımdan bunu hiss olunur. Çox yaxşıdır diliniz, maşallah. Çünki mən evdə Gürcücə danışıram, nəyəyəm, bu mənim ən böyük problemdir yəqin ki. Sıfırdan başladım mən Azərbaycanda və bir həftə qalın, sonra bir ay qalın. Bir aydan sonra, bilirsiniz, 3 ay keçib və sonra müsabiqənin vaxtı gəldi. Asia Dawsi, Qazaxıstanda. Slavyan Bazar Kiyevdə, Şanxayda Aziyanın musiqi festivali. Bu arda-arda oldu belə. Arda-arda oldu, bir ay fəsiləsi. Siz bir tədbir var idi və biz iştirak elədik və mən orada Şəfiqə Axundovanın Hardasan sevgilim, gəl, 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 gözləyirəm yolunu mahnı ifa elədim. Hardasan sevgilim, Burada Zülfiyə xan babayeva, Zeynəb xanlarova, Faik Aqayev iştirak edirdi, sonra xalq artistləri və təsəvvür edin, mən haradasa balaca gizləyirdim, utanırdım, qorxurdum çıxmağa və Heydar Əliyev bizə yanaşdı və məni gördü və məni belə çağırdı. Qızım, gəl, məni çağırdı. Allah rəhmət eləsin. Və deyir ki, adın nə? Deyirəm ki, Manana. Azərbaycan dildə danışırsa, təsəvvürənin indi necə danışır? O vaxta yavaş-yavaş sözü bilirdim. Ancaq o güldü. Və məni burada öptü və bilirsiniz, yaxın dayanan insanlara hamıya dedi ki, bilin bu adı. Təkrar dey qızım, deyirəm Manana. Bu adı mütləq yadına qalsın ki, Mananı bilsinlər. Bu mənim üçün duam. Böyük bir sözü. Bilsiniz, xeyir dua verdi sizə. Xeyir dua verdi, doğrudan. Manana qalsın, bilmir, elə belə heç nə olmur. Manana Caparidze, predstavitlici Azərbaycana. 2008-ci ildə mən Azərbaycanın əməkdar artist adına layiq gördüm və çox bir daha baş ayıram. Çox sağ ol, bu mənim üçün çox böyük mükafatdan çoxdur. Yorginə necə tanış olduq? Bu da
çox müqəddəs bir andır. Andır. Çünki mənim atam rəhmət gedəndən sonra bir il biz qeyd eləyirdik Gürcüstanda. Anam üçün çox ağır idi, mənim üçün atam qardaşım idi. Mənim qardaşdan sonra o mənim qardaşım idi və biz dost idi. Anama deyirdim ki, gəl Gürcüstana gedəkdi. Anam Gürcüstana qayıtmaq heç istəmirdi, çünki ancaq onların torpağı görürdü. Mm-hmm. Atamın bir ilini qeyd eləyirdik burada və anama dedim ki, atam Qara Dənizi çox sevirdi. Hər yayda biz mütləq ora gedirdik Qara Dənizə və deyirəm ki, anam, gəl gedək ora, ata sevinsin. Və mən dənizlə və atamla danışmaq başladım ki, mən hazıram. Və atam, bilmirəm, biz anamla tək qaldıq və mən indi ailə qurmağa hazıram. Əgər qismətimdir, qoy olsun, ürək hazırdır. İstəyirsiniz inanın ya yox, amma mən bilirəm ki, Allah hər şey bilir, görür. Və orada gənc 3 nəfər oğlan yaxınlaşır. Mən və mənim anam dəniz sahilində belə oturmuşuq, dincəlirik. Yanaşır 2 nəfər dənizə çiməyə opandılar və diyor ki, yox, bu da qismətdir, afa. Və təsəvvür elə o yaxınlaşır və deyir ki, salam, anam da dəsmalı daha bağlandı, utandı da. Salam, çox üzr istəyirəm, amma deyir ki, siz o qız deyilsiniz, o qızı məni Azərbaycanda o vaxtlarda artıq manana xanım, buradan xanım, oradan xanım, hər tərəfdən xanım, gənc oğlan yanaşır və deyir, siz o qız deyilsiniz, özümə deyir, sən qız kimdir? Biz çox fəxr eləyirik. Bütün Gürcüstan sizinlə fəxr eləyir. Görgü deyir ki, biz fəxr eləyirik belə. Sonra söhbətlər başladı anamla. Aha. Mənimlə yox və anam da, baxıram, siyasət haqqında danışırlar. Çünki o hicra kəmətdə işləyir və anam da anam utanırdı. Aha. Heç bu komplekslər çıxdı. Getdi. Maraqlı, nə ağıl oğlansan. Alacı, danışa-danışa. Söhbət orada qutardı. Biz sağollaşdıq. Və o özün öyrədib, mən haçan nə vaxt qayıdıram Bakıya. Aha. Aeroporta özü gəldi, mənə bir braslet deyilik, qolbağı mənə hədiyə elədi. Mən deməzdim ki, o qızıldan idi, amma o müqəddəs qolbağı idi. Orada duam necə bizdə Azərbaycanda var? Təsbih. Təsbih duaları. Aha. Eynidir, Gürcüstanda da var. O, onu mənə verdi və dedi ki, səni Allah qoruyacaq hər yerdə. Ay, nə gözəl. Bizi yola saldı və 3 aydan sonra bir zəng gəldi mənə. O, bilirsiniz, hələ internet kafelar da yoxdur. İndi-indi açılır. Və o yığır, deyir ki, mən Georgiyam. Deyirəm, hansı Georgi? 3 aydan sonra Georgi hardan bilirəm. Görgəm, dənizdə biz görüşdük, necəsiz? Deyirəm, aa, Görgi, siz. Və oradan da yavaş-yavaş bir zəng, bir aydan sonra yenə bir zəng. Elə mədəni yanaşıb, mədəni formada, elə alicanəb yanaşıb ki, elə deyildi ki, aa, necəsin, yox. 3 aydan sonra bir zəng, yenə 2 aydan sonra. Bir söz həmin o söz əhvalımı düzəldi, bir söz başqa bir. Yarımdan sonra biz artıq daha yaxın dost olduq. Bizə qonaq gəldi Azərbaycanda. Sonra mənim anam dua verib ona, valideylərlə tanış oldu və onların və mənim valideylər qərara gəliblər ki, çünki görürdülər ki, mən artıq belə də darıxırdım onun üçün. O Gürcüstanda idi, mən Bakıda. Heç kim bilmirdi ki, belə olacaqdı. Və valideylər qərara gəliblər ki, vəsə, mütləq evlənməlidirlər. Bu insanlar birlikdə, bir yerdə olmalıdır. Sən yaşamaq səbəbim, sən mənim, sən mən sənim. Bildiyimə görə toya gəlib çıxa bilmirdi heç cürə. Qalmışdı buradakı vəziyyətlərlə bağlı və hava şəraitinə görə
Siz nə demişdiniz? Qarşı samolyot, nə hava limanı, nə poyezd, hava şəraitinə görə heç mümkün deyildi. O özü də yenə deyirəm, dövlət işdə işləyirdi və işində məşğul idi çox. Və deyirəm, nəyə bəs? Murad Dadaşov toyumun aparıcı idi. Çox sağ ol burdan yenə Murada. Murad deyir ki, nəyə imanan? A, где жених? Где наш жених? Deyirəm ki, bilirsən, anam burdadır. Gördüyün anası burda, atası da burda. Və qardaşı da burda deyir. Nəyə qardaş olsun? Bəlkə də bu düz gəlmir, əlbəttə, bəlkə yox, çox düz gəlmir. Amma yenə deyirəm, bəlkə də bir şey fikirləşək də, insanlar hələ Görgini tanımırlar. Görməyiblər. Görginin qardaşı da biraz oxşur Görgiyə deyirəm. Bir balaca bir, iki dəqiqə otursun da bu Görgin yerində. Və bir sözlə, Görgi şükür gəldi. Həyat bizimdir, sevgi ikimizin. Mən istəyirəm ki, mən düz 15 illik ki, Manal xanımı tanıyıram və deyirə səmimi deyirəm. İnanırım səkid oradan da Manal xanım çox səmimdir. Çünki mən Manal xanımı yenə qeyd elədiyim kimi, onun toyundan əvvəlki Manalından tanıyıram, toy günündəkini Manal xanımı tanıyıram, ailə qurub övladlarının körpə balacı olduqlarının ta bu günə qədər Gürcüstanda ilk dəfədir gördüm və gördüm ki, oradan Azərbaycanda da olan Manana Gürcüstana ondan da artıq isti bizi qarşıladı, isti münasibət göstərdi. Təşəkkür edirik.